Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının nümayəndələrindən ibarət ikinci qrup Şuşaya yola düşüb, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin təşkilatçılığı ilə həyata keçirilən səfərdə 10 dəq QHD təmsilçisi iştirak edir. Onlar burada ermənlər tərəfindən dağıdılmış məkanları ziyarət edəcək, tarixi, dini və mədəniyyət abidələrinə baxış çəkəcək, həmçinin şəhərdə görülən abadlıq və quruculuq işlərilə yaxından tanış olacaqlar.